Herkese salam. Bizim bu yeni izahlı buraxılışımıza xoş gəlmisiniz. Bilirsiniz, gündəlik rəqəmsal vərdişlərimiz, o adi görünən paylaşımlar, bəzən bir saniyəyə yazdığımız şərhlər var, bax onlar heç gözləmədiyimiz çox ciddi hüquqi nəticələrə səbəb ola bilər. Bugün mənbələrə əsaslanaraq hər gün içində olduğumuz rəqəmsal dünyanın o görünməyən, hətta biraz təhlükəli tərəflərini, onun həm sərt hüquqi, həm də dərin fəlsəfi sərhədlərini birlikdə kəşf edəcəyik. Bu mövzu interneti açan hər kəsi, yəni hər birimizi birbaşa maraqlandırır. Odur ki, gəlin başlayaq. Yaxşı, gəlin belə bir sualdan başlayaq. Sosial şəbəkədə yazdığınız adi bir status doğrudan da cinayət ola bilərmi? Yəqin ki, çoxumuz bu barədə heç düşünmürük. Təsəvvür edin, adi bir gündür, kiməsə əsəbləşmisiniz ya da qıcıqlanıb kəskin bir fikir yazırsınız o balaca mətin qutusuna. İnandırım sizi, Azərbaycanda həmin o balaca qutu sizi çox real, çox ciddi bir hüquqi problemə, hətta cinayət işinə belə apara bilər. Çoxları deyir ki, internetdə yazılan elə internetdə qalır da, amma qətiyyən belə deyil. Qanun bizim o virtual bildiyimiz addımları real həyatdan zərrə qədər də fərqləndirmir və inanın mənə, çox yaxından izləyir. Qısa bir xülasəyə baxaq, biz bugün tam olaraq nələrdən danışacağıq. Birinci, internetdə cinayət anlayışı nədir, onu öyrənəcəyik. İkinci, tez-tez səhv saldığımız təhqir və böhtan arasındakı qanuni fərqi aydınlaşdıracağıq. Üçüncü, smartfonlarla etdiyimiz gizli səs yazılarının hüquqi labirintinə girəcəyik. Və nəhayət dördüncü, bütün bu cəzaların arxasında dayanan dərin fəlsəfəyə nəzər salacağıq. Beləliklə, birinci hissə. İnternetdə cinayət. Düzdür, internet bizə inanılmaz bir azadlıq verir. Sərhəd yoxdur, istədiyimizi deyirik. Amma baxın, kimsə bu azadlıqdan başqasını şantaj etmək, təhqir etmək və ya qorxutmaq üçün istifadə edəndə vəssalam, oyun bitir. Bu artıq konstitusiyanın qoruduğu söz azadlığı çərçivəsindən çıxır və birbaşa cinayət məsuliyyəti yaradır. Bugün internet məkanı o küçələrimiz və meydanlarımız qədər sərtdir və qanunla tam tənzimlənir. 5000 manat. Bəli, düz eşitdiniz. Bu sadəcə kimisə qorxutmaq üçün deyilən havayı bir rəqəm deyil. Təsəvvür edin, gərgin iş günüdür, otağınızda tam güvənli yerdəsiniz və qəzəblənib bir düyməni basırsınız. Cəmi bir saniyənizi alır. Amma hüquq ekspertlərinin də təsdiqlədiyi kimi, məhz o bir saniyəlik emosional partlayış sizə düz 5000 manata başa gələ bilər. Çünki qanunda onlayn təhqirə görə kəsilə biləcək maksimum cərimə tam olaraq budur. Qəflədən o rahat otağınız olduqca bahalı bir məhkəmə zalına çevrilir. Amma məsələ təkcə pulla bitsəydi nə dərdimiz? Bilirsiniz, internetdə belə bir maraqlı illüziya var. Çoxları elə bilir ki, saxta bir profil açıb kimisə təhqir etsələr, onlara heç nə olmayacaq. Öz aləmlərində şəbəkənin dərinliyində gizləniblər. Amma cinayət məcəlləsinə edilən sərt əlavələr tam başqa şey deyir. Saxta hesabla kütləvi təhqir yaymaq təkcə cərimə ilə bitmir, bir ilədək azadlığın məhdudlaşdırılması ilə nəticələnə bilər. Yəni, texnologiya inkişaf etdikcə sizin rəqəmsəl izlərinizi tapmaq asanlaşır və o saxta kimlik inanın ki, artıq heç kimi xilas etmir. Keçək ikinci vacib məsələyə. Təhqir və böhtan. Biz gündəlik həyatda elə adi danışığımızda bu sözləri eyni mənada işlədirik, elə deyilmi? Amma məhkəmə zalında və hüquq dilində bunlar tamamilə fərqli nəticələri olan ayrı-ayrı cinayətlərdir. Biz fərqində belə olmadan tez-tez rastlaşdığımız o zərərli nitqin qanun qarşısında əslində hara aid olduğunu bilməliyik. Bu, rəqəmsəl təhlükəsizliyimiz üçün mütləqdir. Gəlin bunu hüquqi dildən çıxarıb sadə şəkildə izah edək. Böhtan odur ki, siz bir adam haqqında nəsə yayırsınız və özünüz də çox yaxşı bilirsiniz ki, bu ağ yalandır. Məqsədiniz sadəcə o adamı cəmiyyət içində ləkələməkdir. Məsələn, yalandan uydurub yazırsınız ki, filankəs rüşvətxordur. Təhqir isə tam fərqli işləyir. Təhqirdə qanunun sizin dediyinizin yalan və ya doğru olması qətiyyən vecinə deyil. Söhbət sizin formadan, yəni o adamı alçaltmaq üçün istifadə etdiyiniz o söyüşdən, nalayiq sözlərdən gedir. Birində yalan məlumatla, digərində isə birbaşa sözün aqressiyası ilə zərbə vurursunuz. Bütün bu detalların içində məni ən çox şoka salan məqam bilirsiniz nədir? Kütləvilik anlayışı. Sizcə, kütləvi deyəndə qanun nəyi nəzərdə tutur? Minlərlə izləyicisi olan bir səhifəni? Əsla yox. Qanun deyir ki, əgər sizin o təhqiramiz statusunuzu ən azı 2 nəfər, bəli, sadəcə 2 nəfər görə və ya eşidə bilirsə, vəssalam. Bu, artıq hüquqi müstəvidə kütləvi çıxış hesab olunur. Yəni, o cəmi 10 dostunuzun olduğu qapalı qrupda yazdığınız status anında ictimai çıxış sayılır. Sizin auditoriyanızın balaca olub olmamasının məhkəmə üçün heç bir əhəmiyyəti yoxdur. Yaxşı, bəs tutaq ki, özünüz kiberbullyingə məruz qalmısınız, kimsə sizi təhqir edib, nə etməli? Çox aydın və konkret bir planımız var. Birincisi, heç vaxt emosiyaya qapılıb cavab yazmayın, dərhal ekran görüntüsünü alın. Rəqəmsal dünyada hər şey bir saniyədə silinə bilər. Əlinizdə mütləq sübut olmalıdır.
İkincisi, həmin sübutlarla gedib yerli məhkəməyə rəsmi müraciət edin. Üçüncüsü, sizə vurulan bu psixoloji zərbəyə görə mütləq mənəvi təzminat tələb edin. Və son olaraq, əgər bu təhqir sadəcə kiminsə profilində deyil, hansısa xəbər saytında çıxıbsa, dərhal Mətbuat Şurasına şikayət edərək məsələni ictimailəşdirin. İndi isə gəlin 3-cü bölməmizə keçək. Gizli səs yazıları və onların yaratdığı o qorxunc hüquqi labirint. Axı həyatımız ancaq yazışmaqdan ibarət deyil. Çoxumuz zəngləri yazan proqramlar işlədirik, ya da lazım gələndə diktafonu yandırırıq, özümüzü qoruduğumuzu zənn edirik. Bəs doğrudanmı bu bizi qoruyur, yoxsa bizi bilmədən elə cinayətkarın özünə çevirir? Baxın, burada qanun o qədər incə bir xətt çəkir ki, Mülki Prosessual Məcəllə deyir ki, şəxsi həyata müdaxilə ilə gizli əldə edilən səs yazısı məhkəmədə sübut ola bilməz. Çünki adamın şəxsi məkanına girmisən. Amma digər tərəfdən Konstitusiya Məhkəməsi reallığı nəzərə alıb çox həyati bir istisna edir. Əgər ortada bir borc məsələsi varsa, yəni mülki bir münasibət varsa və sən bu borcu sübut etmək üçün səs yazırsansa, üstəlik o danışığın birbaşa tərəfisənsə, məhz bu xüsusi halda sənin o səs yazın qanuni sübut kimi keçərli ola bilər. Yəni xətti haradan çəkirik, aydındırmı? Təsəvvür edin, dostunuza borc pul vermisiniz, qaytarmır. Zəng edib pulunuzu istəyirsiniz və bunu yazırsınız. Bu qanunidir, çünki sən öz hüququnu qoruyursan. Amma sən telefonuna proqram yükləyib, hamının sənə danışdığı şəxsi sirləri qeyd edirsənsə, ya da getdin kafedə yan masadakıların söhbətini gizlicə yazıb başqalarına göndərdinsə, bax bu artıq özünü müdafiə falan deyil. Sən başqasının həyatına kobud müdaxilə edirsən və qurban yerinə bir anda özün cinayətkar olursan. Gəldik 4-cü və bəlkə də ən dərinə enəcəyimiz hissəyə, cəzanın fəlsəfəsi. Bura qədər hansı hərəkətin cinayət olduğunu bildik, amma gəlin o smartfonları bir anlıq kənara qoyaq, məsələyə yuxarıdan baxaq. Heç özünüzə sual vermisiniz? Dövlət niyə bizi bu cür əməllərə görə cəzalandırır? Məqsəd bizdən pul almaq, ya da bizi incitməkdir, yoxsa cəzanın arxasında cəmiyyəti bir yerdə tutan, daha dərin bir missiya var. Burada Alman fəlsəfəsinin nəhəngi Immanuel Kant köməyimizə çatır. Kant məsələyə olduqca sərt və prinsipial yanaşır. Onun imperativ nəzəriyyəsinə görə cəzanın məqsədi kimisə islah etmək falan deyil. Ədalət mütləqdir. Cinayət törətdin, cəzalanmalısan. Niyə? Sadəcə ona görə ki, sən qaydanı pozdun. Təsəvvür edin, sən internetdə kiməsə böhtan atmısansa, Kant deyir ki, ədalət tərəzisi pozulub. Və sən bu əməlinə görə eyni ağırlıqda bədəl ödəməlisən. Cəza sənin əməlinin qaçılmaz nəticəsidir. Amma Anselm Feuerbach məsələyə biraz fərqli, daha praqmatik, həyati bir tərəfdən baxır. Onun məşhur çəkindirmə nəzəriyyəsinə görə qanunun, məsələn elə o bayaq dediyimiz 5000 manatlıq cərimənin əsl məqsədi intiqam deyil. Məqsəd sənin beynində psixoloji bir qorxu yaratmaqdır. Dövlət o məbləği qoyub ki, sən əsəbi halda o statusu yazmazdan cəmi bir an əvvəl şuurunda bir işıq yansın. Görəsən bu mənə neçəyə başa gələcək. Və o qorxu səni klaviaturadan uzaqlaşdırsın. Yəni cəza cinayətdən sonra yox, ondan əvvəl işləməyə başlamalıdır. Və təbii ki, Hegeli də unutmaq olmaz. Hegelin perspektivi məsələni tamam fərqli bir sosioloji müstəviyə daşıyır. O deyir ki, sən onlayn dünyada anonim şəkildə kimisi aşağılayanda sadəcə mətn yazmırsan. Sən o insanın cəmiyyət içindəki sosial ləyaqətini əlindən alırsan, balansı məhv edirsən. Buna görə də dövlətin sənə verdiyi cərimə intiqam yox, məhz o dağıtdığın sosial balansı bərpa etmək üçündür. Zərər çəkmişin ləyaqətini özünə qaytarmaq, hamıya bu insan qorunur mesajını vermək üçündür. Doğrudan da çox dərin yanaşmadır. Bilirsiniz, bu fəlsəfənin tarixinə baxanda adam sözün əsl mənasında heyrətə gəlir. Biz 18-ci əsrin humanist ideyalarından yola çıxdıq. Sonra gəldik 19-cu əsrdə Kantın, Hegelin mütləq ədalət prinsiplərinə. Amma ən qəribəsi nədir? Biz kağız qələmin, at arabalarının dövründə yaşayan adamların cızdığı o klassik ədalət qaydalarını bugün 21-ci əsrdə düz cibimizdəki smartfonlara, sosial media hesablarımıza tətbiq edirik. Texnologiya bəşəriyyəti işıq sürəti ilə irəli aparsa da, ədalətin və insan ləyaqətinin o fəlsəfi təməli eyni dərəcədə sarsılmaz qalır. Sonda mən sizi elə-belə açıq və provokativ bir sualla baş-başa buraxmaq istəyirəm. Bir anlıq təsəvvür edin, Kant, Hegel və Feuerbach zaman maşınına minib bizim bugünkü o səs-küylü, dayanmayan bilən rəqəmsal dünyamıza gəliblər. Saxta profillərin arxasında qışqıranları, saniyələr içində yayılan o yalanları görürlər. Sizcə, onlar bizim bu cərimələri, bu yanaşmamıza ədalətli hesab edərdilərmi? Bəlkə hər şey daha sərt olmalıydı. Bunu düşünmək doğrudan da çox maraqlıdır. Dostlar, internet sadəcə ekrandan və düymələrdən ibarət deyil. O özündə həm sərt hüquqi məsuliyyəti, həm də əsrlərin fəlsəfəsini daşıyır.
Mənbələri birlikdə araşdırdığımız bu izahlı buraxılışı dinlədiyiniz üçün çox sağ olun. Növbəti dəfə kiməsə o qəzəbli şərhi yazmazdan əvvəl burada öyrəndiklərimizi və təbii ki o 5000 manatlıq dayanış işarəsini xatırlamağı əsla unutmayın. Hələlik.